Zəhra xanım, doğum gününüz mübarək olsun. İnşallah yeni yaşınız sizə yeni uğurlar gətirsin. İnşallah ürəyinizdəki bütün arzular yeni yaşınızda çin olsun. Öpürəm sizi, nə yaxşı ki varsınız, nə yaxşı ki bizimləsiniz. Elik direktorumuz Tünzəli xanım, mən sizi təbrik edirəm. 100 yaşayasınız, sağlam yaşayasınız, üzünüz hər zaman gülsün. Hər zaman sevin, sevilin. Özümün və qrupumuzun adından sizi təbrik edirəm. Bir daha deyirəm, 100 yaşayın, sağlam yaşayın. Gözəl dəyərli Tünzəli xanım, sizi ad günü münasibəti ilə səmimi qəlbdən təbrik edirik. Ad gününüz mübarək Tünzəli xanım. Salam Tünzəli xanım, ad gününüzü təbrik edirəm. Əziz və dəyərli Tünzəli xanım, sizi yeni yaşınız münasibəti ilə ürəkdən təbrik edirəm. Ad gününüz mübarək. Tünzəli xanım, biz də sizi təbrik edirik. Allah can sağlığı, uzun ömür versin. Həmişə belə sağlam, gümrət, cavan olasınız. Bürəm sizi 100 yaşını. Tünzəli xanım, ad günümüzü mübarək, təbrik edirəm. Allahdan sizə uzun ömür, can sağlığı arzu edirəm. Tünzəli xanım, sizi ad gününüz münasibətinə təbrik edirəm. Allah sizə uzun ömür, can sağlığı qismət eləsin. İşlərinizdə uğurlar, yeni-yeni fəaliyyətlər, necə deyim, Allah sizi qrupunuzun üstündən əskik eləməsin. Amin inşallah. Salam Tünzəli xanım, mən də sizin ad gününüzü təbrik edirəm. Sizə can sağlığı, xoşbəxtlik arzulayıram. Uğurlarınız bol olsun, canınız sağ olsun. Tünzəli xanım, ad gününüzü təbrik edirəm. Allah sizə sağlıqlı uzun ömür versin inşallah. Salam Tünzəli xanım, ad gününüz mübarək. Yeni yaşınızda, fabirlik həyatında yeni uğurlar arzu edirəm sizə.